Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Qax rayonunda ağır yol qəzası baş verib. Oxu24.com reportu istinadən xəbər verir ki, hadisə akşam saatlarında Qorağan Qaxsaqatalı avtomobil yolunun Qaxın Ləkit kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. İlkin məlumata görə qəza nəticəsində dayı onun sürücüsü Cəfərov ölüb, habelə daha 7 nəfər yaralanıb. Yaralılar Qax rayon mərkəzi xəstəxanasına çatdırılıb. Əraziyə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub.